İndi isə daha ətraflı. İşğaldan azad edilən ərazilərdə tikinti və bərpa işləri ardınca keçmiş məcburi köçkünlərin yurdlarına qayıtması davam edir. Martın 15-də daha 35 ailənin Füzuli şəhərinə köçürülməsi nəzərdə tutulur. Bununla da orada yaşayan ailələrin sayı 562-yə çatacaq. Bu barədə böyük qayıdışa dair birinci dövlət proqramı çərçivəsində əhalinin peşə hazırlığının təşkili mövzusunda Şuşa şəhərində keçirilən tədbirdə məlumat verilib. Bildirilib ki, ilin sonuna dək Su Qovşan qəsəbəsinə də keçmiş məcburi köçkünlərin köçü nəzərdə tutulur. Bu qəsəbədə 5 mərtəbəli 5 yaşayış binası inşa edilir. Ağdam şəhərində və rayonun Kəngərli, Sarıcalı və Xıdırlı kəndləri də öz sakinlərini qarşılamağa hazırlaşır. Bu ilin sonuna dək Xıdırlı kəndində 719, Kəngərli kəndində 292, Sarıcalı kəndində 203 fərdi ev inşa olunacaq.